Salam dəyərli izləyicilər. Güvən İnşaatın 13 sentyabr üçün keçirdiyi sınağın suallarına baxaq. 1. Düzbucaqlı üçbucaqdır. İç bucaqlardan biri 30 dərəcədir. Demə, digəri 60 olur. Kiçik tərəfi tapın. Çiy kətet tapın. Məqam məsələsi ki, kiçik bucaqın qarşısında duran tərəf kiçik olur. Yəni kiçik kədet də burdadır. Yəni 30 dərəcənin qarşısındadır. 30 ədəbizə qarşı nə qədər kate tipdə ojan yarısına bərabərdir? Düzgün cavab D variantı. İkinci qarışıq dövr onluq kəsirdi. Bunu adı seçəcilmək üçün bir dənə 9 yazırıq, bir dənə 0 yazırıq. 46-dan da Çöldə olanda, çöldə olanda ya yani 4-ü çıxırıq. O 42. Amma şərtdə bu cəmin bunun ən kiçik qiymətini soruşur. Yəni cəmin ən kiçik qiymətini soruşur. Onda bunu ixtisar etməliyəm lazımdır. 6-yı ixtisar gedir. 6-yı edir 15 dəfə. 6-yı edir 7 dəfə. Demək m və n-in ən kiçik natural qiymətləri, çünki burada natural şərt də var, 7-nin 15-dir. Demək ki m 7-dir. İndi 15-dir. Ən azı. Bu cəm də olur onda 22. Növbəti. İfadənin qiymətini tapın. Burdan x-in kvadratını <coughs> belə yaza bilərik 3x+1. Vəcə gətirib x-in bu qiymətini burada yerinə yazsaq, olacaq 3x+1+x+3 bölünsün. 3x + 1 - x + 2. Sıvətdə qalır 3x + x = 4x + 4 mərzədə qalır 2x + 2. Sıvətdən 4-ü çıxırdıq, iqalı or x + 1, mərzədən 2-ni çıxırdıq, belə x + 1. Bu belə x-lar gedir, cavab olur 2. C variant. Növbəti Buradan bir AB-yə parallel xətcəsi. Uyumzalan xassəsinə görə bura 70 olur. Bu da 60 ilə uyumca olduğuna görə 60 olur. Açı bucaq 180-dir. Demək ki, alfa + 60 + 70 = 130 dərəcə bərabərdir 180 dərəcə. Deməli alfa da 50 dərəcə olur. Devam elə. Nə bu sol o mərkəzi çevrədir. Deyək ki, bu çevrə olsun. O mərkəzdə. Mərkəzi odur. Bir AB veteri var. Bu AB veteri olsun. Bunda AB veteri bətəri, veterinin uzunluğu aybən uzunluğu. Radiusun uzunluğu ilə diametrinin, yəni 2-nin uzunluğunun həndəsə ortasıdır. Onda belə sıxı. AB r er, kök 2. Bunda buraya yaza bilərik r er, kök 2. Sual nədir? AB bucağını tapın. AB bucağını tapın. İndi bucağı tapa bilərik. x olsun, y hərfi olsun. Buranı birləşdirisik. Burada alfa olacaq çünki radius radius AB hospitalının düz dostu olduğunu görmek olur. Çünkü R kvadrat, bu R köydekinin kvadratına beraber edilir. Demek ki 90. Onda beraber yanlı üst üste alırsa alfada 45-45 olur. Yani alfa 45 derece. 66 A'ya dersi 2K B'ye dersi Hayır burada belə deyil sayına gidecek. IDI neyse ki IDI 3 k uygun olsun. demek ki IDI e, 3 ka BDI 4 k C, e, C 2 e diyeceği 2 ile beraberdir C vur K. buradan e, C ne C olur 2 bölünsün K. getir bir yanı A plus B 3 k plus 4 k vurulsun C yani 2 bölünsün K. 7K vurulsun 2 böl. K'de, K da kalarcı Dağılır. 14. B variant 14. Nöbeti. Bunu yazırıq. 4 3. Köy çıxır bundan. Bunu yaza bilərik. 9'da 16. Bunun da köy çıxır. 3'de 4. Və tam 4'de 7. 9'da 7 deməkdir. Bu dedir 9 da 25. Bunun kökə çıxır 3.5. Bəli, bu da olur. Orta mərzbular üçün 12-də 4-ə e bölünür 3 dəfə. 9 x 3 = e 27. 3-ə bölünür 4 dəfə. 16 + 3-ə e 4 dəfə 20. Cavab da olar 12-də 12-də 13. Bəyənirəm. Növbəti 68. <coughs> ABC ilə müqayisə edək. A dədə bərabərdir, qiymətli hissəsi 2-dir. 2 vurulsun, tərtibi 6-dır. 2 vur 10 üstü 6. B ədədi qiymətli hissəsi 3-dür, tərtibi 6-dır. C ədədi qiymətli hissəsi 3-dür, tərtibi 5-dir. Müqayisə edəndə burada C-nin kiçik olduğu görülür. bir önce bu 300 Alcohol ama aynı bir 2 milyon, 3 milyon. En sonra dahazeden sonra z tabi ezgil olay sonra böyle olan bir üstü Böyük tərəfi hansı aralıqda qiymətlər ala bilər? <coughs> Fərz eləki c ən böyük tərəfdir. c > hansı aralıqda qiymət ala bilər? c a ilə b-nin cəminə kiçikdir. Onda hər tərəfə c əlavə eləsək, c əlavə eləsək, olur 2c < a + b + c yəni perimeterdən. Demək 2c 60-dan kiçikdir. Yəni ki, c 30-dan kiçikdir. Bir bunu tapırıq. Digər tərəfdən yaza bilərik ki, c ən böyük tərəf olduğuna görə a c-dən kiçikdir, b də c-dən kiçikdir. Bunların toplusu a+b 2c-dən kiçikdir. Hər tərəfə c-lə vələsək olar 3c. Demək ki, 63-dən kiçikdir. Yəni 360-dan böyükdür. Demək C də 20-dən böyükdür. Demək C 20-dən böyükdür və 30-dan kiçikdir. Cavab olur A variant. Növbəti sual <coughs> çoxbəranlı balon sualdı. Devrəmdə əsasən aşağıdakı çığırlardan hansının boy çığlığı olduğunu tapın. Burada düzgün cavab olur A variant. Nə üçün? Çünki aylan görmək olur ki, a ilə b-nin a ilə b-nin kəsişməsi c-nin daxilindədir. Yəni c-nin alt çoxluğudur. Əgər bu c-nin alt çoxluğu olsa, onda a ilə b-nin kəsişməsindən c-ni çıxanda əlbəttə ki cavab olur boş çoxluq. 71 Sinifdəki 10 qızın, deyək ki, 10 qız şagirdi var. 70 faizi, 70 faizi 10 * 70 / 100. Bu demək 7 nəfər. Demək 7 nəfəri də nə ilə məşğul olur? 7 gözlənə məşğul olur. Onlardan isə oğlanların sayını bilmirik. Deyək x oğlan var. X oğlan olsun. 60%. Bu deməlidir. Deyək 5 + x Sinifin 64 faizinin dərinlikle məşğul olduğunu bilerek <laughs> Sinifde olanların ümumi sayı olur 10 plus x. Demek ki 10 plus x'in 64 faiz. Yani vurulsun 64. Bölünsün 100. Dərinlikle məşğul olanlar ise 7 kızdır ve 5 tövbe x'de olandır. Onda 7 plus 5 x. Buradan soruşu olanlar sani tabi. Yani x'i <laughs> Demek olur 600 40 + 64x = 700 + 105d çıxsa vuranda gəlir 60x. Burdan qalır 4x = 60x = 15. Gincə olur cəvrəndir. Növbəti x = kökdə a kvadratdan bilirik ki, modula çıxır und x - 2-nin kvadratından moduz x - 2 çıxır. x - 6-nın kvadratından moduz x - 6 çıxır. x 3 5 arasında olduğuna görə bu içəri, yəni bu içərdən ifadə müsbətdir. Bu işarə mənfi. Müsbət olduğuna görə moduldan özü çıxır. Mənfi olduğuna görə moduldan əksi çıxır. Yəni -x + 6 çıxır. Və nəticənin adısı burada qalır Plus +x - 6. Demək, düzgün cavab olur. 2x - 8. Bir variant. <laughs> Növbəti. Növbət sualda. <laughs> Sürətdən a-nı çıxırdıq. A çıxana qalır 5 - b. Mərcdən b-ni çıxırdıq, qalır b - 5 və bunların əksərləri olduğunu nəzərə alsaq, bunlar xüsusilə gələndə qarşıya mənfi çıxır. Deməcə cavab olur mənfi a bölünsün b. C variantı. İndilən a bunu aş bunu vuraanda elə olan hasilini tapırıq. Yəni 12 vurulsun 18. Bu da olur 216. 90 dərəcə görsün <coughs> Gövsün uzunluğu 30 p olan çevrənin radiusunu tap. 90 dərəcəlik gövsün uzunluğu 30 p isə 3 * 60 dərəcəlik gövsün uzunluğu bundan 4 dəfə çoxdur. 4-ə e vurulur, 120 p. 120, deməli gövsün uzunluğu çevrən uzunluğu tapdı. Çevrən uzunluğu 2 p ilə tapdılar. Demək ki 2 p buna bərabərdir. Buradan pillərə getdi. R də 60-dır. Çağ 60-dır. Növbəti ABC üçbucağında deyək ki, A-dır, B bu da C-dir. B-nin hündürlüyüdür. Və bu uzana nisbəti verilib. 3k 4k. Bu zolağa təbii ilə yəndə. A-3k deyək, B-yə 4k deyək, C-yə də 2k deyək buğunğə görə. C də oldu 2k. İç bucaqların cəmi 180 dərəcədir. Bu eləyir 9k. K-nı burdan tapırıq 27 dərəcə. K 20-dirsə Aüs k-də olur 60 dərəcə. B olur 4k, yəni 4k 80 dərəcə. C də olur 2k, yəni 40 dərəcə. B-də hündürlüyü çəkək. Deyək ki bu B-dir, hündürlüyüdür. Bizə nə soruşulacaq? DBC yenə yəni bu tərəfdə. 90 də 40 hissə, deməli bura da 50 dərəcə olar. Deməli DBC bucağı olur 50 dərəcə. Növbəti ifadənin qiyməti 0-a bərabərdir. Kəsrin 0 olması üçün gərək ki, sürəti 0 olsun. Onda 2x olur 6 /= 3 və dan qiymətini tapaq. 1 minus 2 üstdə -2-ni qüsdmə üçün yaza bilərik 1/2^2 yəni 1/4 böl, bölünsün 3 üstdə -1-dir, yaza bilərik 1/3. Yaza bilərik bölünsün 1/3. üzəri mənfi, yəni qüvvətdə mənfi var. Bölünsün 2 üstdə -1, 1/2-dir. 4 üstdə -1, 1/4-dür. Bu da mənfi 4. Bu olur 1 - 4/1 vurulsun 3/1-ə böləndə tərsinə, yəni 1/3-ə vururuq. Üzəri nəçə? -2. Bölünsün. 2/1-dən çıxırıq 4/1-i. Olur 4/1. 4/1-in üstü -1, 4 deməkdir. Burada 1-dən 4/3 çıxırıq. 1-dən 4/3 çıxırıq. Qalır 4/1. 4/1-in üstü -2. Qədər 16. 4-ə e bölsək cavab olur 4. Ətraflı yazılar. Bunlara baxaq. <laughs> Məsələn deyir, 8-dənin 24 naça böləni var? 20-ni yaza bilərik. 2 üstü 2 vur 5-in üstü 1. Vurulsun bir də 3-ün üstü var. Belə ki 20 vurulardı. 2-yə bölünür 10 dəfə 2, 5 də və 5-i 1 dəfə. Naça bölən sənin tabında qüvvətlər bir bayda çıxır. 2-ni yazırıq 2+1 sual birə görə burax birə görə yazırıq b + 1 və nə görə yazırıq n + 1. Nəticə belənsə 24. Onda belə çıxır ki 3 * 2 * n + 1 = 24. 6 * n + 1 24'dür. n + 1 4. N də 3'dür. Sual nədir? Məxrəci a olan dürün kəsrlərdə necəsi ixtisar olunmayandır. Bu kəsrin düzgün olması üçün demək ki sürət mərcdən kiçik olmalıdır və ixtisar olunmayandırsa, deməli ayla qarşılıqlı sadə olmalıdır. Onda belə bir çıxırıq biz 20, yəni 20 də yazmışdı. Belə olsun yaxşı olar. Bunu yazaq. 2 üstü 2 vur 51 vur 3 üs 3 bu ədəd ilə qarşılıqlı sadə olub bundan kiçik növlərini sayı tapa bilərik bunun üçün vuracağıq bunu 1-1/2 vurulsun 1-1/5 bir də vurulsun 1-1/3 bu ədəd 2 üs 2 vurulsun 5 üs 1 vurulsun 3 üs 3 1-1/2 çıxırıq olar 1/2 1-1/5 çıxırıq olar 5/4 1-1/3 çıxırıq olar 3/3 burada diyor ki içi, kiler getdi demek bir gelendi. burada üç deneydi ikisi kaldı demek kaldı üçün üstü iki 5'in iki de biri gitti, ile beş bir deneydi üstü iki kalmıştı bir de dört kaldı bu da bir dört vur dokuz vur dört yani 140 Növbəti. Bir ədədi 75-in 16%-nə, demə 75-in 16%-nə, 75 vur 16, Demək, 75 16, 75 16 bölünsün 100. 25-ə gedir. 3 dəfə. 25-ə gedir 4 dəfə. 4-ə gedir. 1 dəfə 4-ü 4 dəfə. Demək 1 oldu 12. 112-dir. C-nin 28%-nin C ədədinin 28%-nin Mhm. 28 faizi isə, yəni 28 vur 100-ə bölüsü 7-yə bərabərdir. Belə. Burdan C-ni tapaq. Belə ki, C vur 28 olur 7 vur 100. C bərabərdir 7 vur 100 bölünsün 28. Qısaca 7 bir dəfə, 4 də dəfə qalıq 25. Sonra nədir? 12-nin neçə faizidir? Yəni ki 12, 25-in neçə faizidir? 12 ədədi e 25-in neçə faizidir? 25 100%dirsə, 12 x faiz. Buradan çarpaz vurşu 25x = 100 * 12 x-i tapmaq üçün 100 * 12-ni bölürük 25-ə. E. Bir dəfə, 4 dəfə cavab olur 48. nöbətə düzbucaqlı üçbucaq. Hipotenuzu 25 sm. Katetlərdən biri isə hipotenuzdan 72% azdır. 25 əgər 100% isə buna 72% az, yəni 100%-dən 72-ni çıxdıqda qalıq 28%. Faiz. Biz bununla bir katet, yəni demək ki, buranı x istəmiş olaraq x-i tapaq. Belə deyir 100 * x beraberdir 25 olsun 28 x'i tanıma için 25 bulsun 28 bölü yüze bir defa dört defa sağlığı yetti hemen ilk soldu yetti buraya ettiğini daha da sen radisi daha da sen için razı için düsturumuz var biz başta da böyle düştür ee, eğer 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 katiller abi hipnose olarsa diğer a plus b minus c bölünsün 2 düsturuna tapar. Evan Fegon'la buradan b'ni tapar. b, b kvadrat üstü işte, 7'nin kvadratı 49 beraberdir. 25'in kvadratı yani 6 25. b kvadrat olur. E, demek 6 7 5 76. Demek b olur 24. Onda bura 7 oldu. Bura 24 oldu. Burada 25. Yaza bilərik ki kiçir bərabərdir 7 + 24 - 25 bölünsün 2. Bu nədir? 31 - 25 6 bölü 2 3. Deməcə cavab olur 3. Növbəti 82-ci sual. 82-ci sual. Bəli. ABS üç sağında. Diyor ki ABS üç sağıdır. A olsun. B olsun. C olsun. AB 6 cm. AC ile BC'nin nisbəti verilir. Diyor ki buna 2 katesi. BC olur 3K. Perimetri 26'dır. Perimetri tərflən cəmidir. Olur 3K da 2K. 5K plus 6. Bərabərdə 26. 5K bərabərdə 26'dan 6 çıxırıq. 20. K bərabərdə 4. 4. K4-ü. K4-ü. Onda 3 x 4 bura olur 12. 2 x 4 bura olur 8. ABC bucağının kosinusunu tapın. Kosinus açıdan tapın. Kosinuslar teoreminə görə yaza bilərik ki AC-nin kvadratı bərabərdir AB-nin kvadratı + BC-nin kvadratı minus 2 AB vur BC vur kosinus bucaq ABC. Deməli, 8 kvadrat 64 bərabərdir 36 + 144 - 2 * 6 * 12 * vur kosinus bucaq ABC. Deməli, bura deyir 64 64 - 36 - 144 bərabərdir mənfi 144 Kuşnus Buzak A, B, C Bu ilece menfi 180 Üste 64 gelende Menfi İlece 116 Böyle Beraberdir Demek Menfi 144 Kuşnus Koşunuz buzak ABC. Onu da koşunuz buzak ABC'ni tapmak için yazabiliriz ki koşunuz buzak ABC. Beraberdir. Mönfile gelir onun da 116 bölünsün. 144. 4'e iksar gelir bunlar. 4'e gelir. Kalır. 36. 4'e iksar gelir. 216 də 4-ə gedir. Qalır. Demək, 216-nın 4-ü xüsür edir ki 29. Təbii ki, sıla getmədiyinə görə cavablar 36, 29. Bel. Növbəti ifadəni sadələşdirin. Məncədə Görmək çətin deyil ki. Nə çıxaracaq burdan? Əlbəttə ki burdan y-ni çıxarayıq, qalsın x+1. Burdan -3-ü çıxarayıq, qalsın x+1. Surətdə surətdə belədir. x kubla 1-i qruplaşdıracağıq. Yəni ki x-u ilə 1-i qruplaşdıra bilərik. Bəli. Demək, kvadrat yol tərəsində Başqa düzəni əldə edə bilərik. Belə ki x³ + 2x² yaza bilərik. x² + qədər x² + 2x + 1 o da x + 1-in kvadratıdır. Burdan belə deyək, e, mərcdən x + 1-i mötərizə xaricindən çıxardırıq. Qalır y - 3. Surətdən burdan bunlar üçün çıxarda x-in kvadratını, qalsın x + 1 və burada nə var? x + 1-in kvadratı bərabərdir. Surətdən çıxıcı x+1-i yerdə qalır x-in kvadratı + x+1. Mərcədə vardı x+1 vurulsun y-minus 3. Və bunlar ixtisar gedir. Cavab olur x-in kvadratı + x + 1. Burada qaldı y-minus 3. növətə Şəyərlə verilənlərə görə demə biz nə itə bilərik? Biz tapmalıyıq IMC görsündə 3 buranı. BND görsülü də verilib ki 125-dir. Belə. Bunun üçün evlan biz bu qoşubca olan xassəsinə görə xətcə tapaq. Bilək ki qoşubca olan cəmi 180 dərəcədir. Yəni 5x + 15 dərəcə + 2x-10 derece beraberdir. 180 derece. Buradan anlıyoruz ki 7x plus 5 derece beraberdi. 180 derece. 7x beraberdi. 175 derece. x beraberdir. 20 demek 27 derece. Böyle bir x'i taptık. Demek 25 derece bu 175 idi. Ben 25 derece. Demek ki set 25. Ama bize buradan bu göz lazımdır. Vatalar arasında kalan bu zaman göre AMC gözü ile birinci gözünün yarısı 5x plus 15'i verir. x 25 olduğuna göre 5x plus 15 demek olacak 5 for 25 yani 125 Üstte 15 oraya da 140 demek yazılışı 140 beraberdir. Ayrımcı görsü. X diye ona. Bu X diye. Demek X plus 125 bölünsün 2. 280 beraberdir. X plus 125 X de beraberdir. 280 minus 125. Bu delir. 100 Demek 155 derece. Demek cevap olur 155 derece. Növbəti sual. Son sualdır bu. Buradan orta mərc tapay. <laughs> Belə <Belediye>, orta mərc əvvəl sürətdə orta məhdəbə sürətlə orta məhdəyə götürək kök 2-ni. Qalır orada kök 5 - kök 3. Bur olsun. Bur olsun. Əgər burdan kök 2-ni çıxarsaq qalacaq kök 5 + kök 3. Mənalərdə bütün bunların dərəcəsi 18-ə gedəcək. Yazaq 18-ci dərəcəsinə kök 2 bur olsun. 18-ci dərəcədən 9 2-ə vurduq. 2 üstü vurdu. 2 vurulsun 18-ci düzlən. 3-ə vurulur 2 üstü 3. 3. Bərabərdir. Bura qısar gedir. Müqsarmasına görə a minus b plus, plus b olur. a kvadrat, yəni olur kök 5-in kvadratı minus kök 3-ün kvadratı. Bu halda bir kökün altında vura bilərik çünki dərəcələri eyniləşdirmişik. Olur 2 vur 2 üstü 2 o da 2 üstü 3. Üstlər toplanılır o da 2 üstü 6. Bərabərdir. Sürətdə qalır. Akvatik nisbi qədər olur. 25-in qədər 5-dir. 5 minus 3, yəni 2. Bunlar da iqtisad gələndə qalır. 3-cü dərəcədən kökdə 2. Bu da bərabərdir. 2-ni yaza bilərik. 3 dərəcədən kökdə 8. Bölüşünə kökdə 2. Bu da edir. 3-cü dərəcədən kökdə 4. Bu qədər. Sağ olun.